Rəhbər vəzifəsindəsinizsə, yəqin ki, bu vəziyyətlə tanışsınız. İşçilərlə bağlı çətin, həssas məqamlar. Onları ədalətli və effektiv şəkildə həll etmək bəlkə də ən vacib bacarıqlardan biridir. Bugün biz məhz bu mövzunu araşdıracağıq. Xətti rəhbərlər kadr məsələlərini necə idarə etməlidir? Gəlin elə birbaşa bu sualla başlayaq. Təsəvvür edin, komandanızda performansla bağlı bir problem var və ya iki işçi arasında narazılıq yaranıb. İlk addımınız nə olur? Narahat olmayın, bugün sizə bu cür hallarda inamla hərəkət etmək üçün aydın bir yol xəritəsi verəcəyik. Yaxşı, gəlin məsələnin biraz dərinliyinə yenək. Rəsmi prosedurlardan danışmazdan əvvəl gəlin anlayaq ki, bu problemlər ümumiyyətlə haradan qaynaqlanır. Çox vaxt əslində hər şey çox kiçik anlaşılmazlıqlardan başlayır. Baxın, işin kökü burasındadır. Əgər işçilər onlardan nə gözlənildiyini, hansı davranışın və performans səviyyəsinin məqbul sayıldığını dəqiq bilmirsə, bu demək olar ki, gələcəkdə mütləq problemlərə yol açacaq. Yəni aydınlıq hər şeyin təməlidir. Belə çıxır ki, rəsmi prosedurlarla baş ağrıtmağın ən yaxşı yolu əslində onlara heç ehtiyac yaranmasının qarşısını almaqdır. Gəlin görək, bu münaqişələri daha başlamadan necə həll edə bilərik? Bu sitat məncə hər şeyi mükəmməl şəkildə izah edir. Proaktiv olmaq, yəni qabaqlayıcı tədbirlər görmək, sonradan yaranacaq böyük problemlərin, vaxt itkisinin, resurs itkisinin qarşısını almaq deməkdir. Bu, hər bir menecerin yaddaş kitabçasında olmalıdır. Yaxşı, bəs bu qabaqlayıcı tədbirlər deyəndə konkret olaraq nələri nəzərdə tuturuq? Baxın, çox sadədir. Birincisi, hər bir işçi ilə aydın müqaviləniz və dəqiq iş təsviriniz olmalıdır. İkincisi, yeni işçiləri düzgün adaptasiya etməlisiniz və ən əsası, mütəmadi olaraq fəaliyyətlərini qiymətləndirib onlara rəy bildirməlisiniz. Bu addımlar gələcək anlaşılmazlıqların qarşısını almaq üçün möhkəm bir təməl yaradır. Amma təbii ki, bəzən bütün bu qabaqlayıcı tədbirlərə baxmayaraq rəsmi prosedurlara ehtiyac yaranır. Bax, bu zaman iki əsas anlayışı bir-birindən ayırmaq çox vacibdir. İntizam və şikayət. Gəlin indi bu ikisinin fərqinə diqqətlə baxaq. İlk olaraq, gəlin aydınlaşdıraq bir məsələ nə vaxt rəsmi status alır. Bu, şirkətin ciddi qəbul etdiyi, sadəcə bir söhbətlə həll olunmayan və artıq konkret addımlar tələb edən hər hansı bir performans və ya davranış problemidir. Baxın, bu iki proses arasındakı ən fundamental fərq kimin təşəbbüs göstərməsidir. Çox sadə. İntizam prosesini işə götürən, yəni siz başlayırsınız. Səbəb nədir? İşçinin müəyyən standartlara cavab verməməsi. Şikayət prosesi isə tam tərsinədir. Onu işçi başlayır. Bu da adətən onun iş şəraiti, ona qarşı rəftar və ya müqavilə ilə bağlı bir narazılığı olanda baş verir. Yaxşı, nəzəriyyəni anladıq. Bəs praktikada, real həyatda bu proseslər necə işləyir? İndi isə gəlin addım-addım bu prosedurları nəzərdən keçirək. Və unutmayın, bu prosesdə ədalətli olmaq və hər bir addımı sənədləşdirmək həyati vacibdir. Bax, bu, bəlkə də bütün bu prosesin ən vacib qızıl qaydasıdır. İstər intizam məsələsi olsun, istərsə də şikayət, heç bir rəsmi addım atmadan əvvəl problemi həmişə qeyri-rəsmi, səmimi bir söhbətlə, açıq müzakirə ilə həll etməyə çalışın. İnanın ki, çox vaxt elə bu kifayət edir və məsələnin böyüməsinin qarşısını alır. Deyək ki, qeyri-rəsmi həll yolu alınmadı. Onda intizam prosesi başlayır. Ardıcıllıq da bax belədir. Problem yaranır, siz bütün faktları, sübutları toplamaq üçün hərtərəfli bir araşdırma aparırsınız, sonra işçi ilə görüşüb məsələni ilkin olaraq müzakirə edirsiniz. Və yalnız bundan sonra, əgər hələ də ehtiyac varsa, rəsmi dinləmə üçün yazılı dəvət göndərilir. Araşdırma mərhələsinin vacibliyini nə qədər desək, azdır. Bu, sanki bütün işin təməlidir, binanın bünövrəsidir. Sizin topladığınız hər bir sənəd, hər bir fakt, hər bir ifadə verəcəyiniz son qərarın əsasını təşkil edəcək. Unutmayın, səthi aparılmış bir araşdırma sizi ədalətsiz nəticələrə və daha böyük hüquqi problemlərə apara bilər. Bütün bu proseslərdə sizin, yəni xətti rəhbərin rolu həllədicidir. İndi gəlin bir daha nəzərdən keçirək ki, sizin məsuliyyətiniz əslində nə qədər böyükdür. Bu stat hər şey deyir. Unutmayın, işçinin şirkətlə ilk və əsas təmas nöqtəsi sizsiniz. Sizin davranışınız, verdiyiniz qərarlar, prosesi necə idarə etməyiniz bütün komandanın ab-havasına və işçinin şirkətə olan inamına birbaşa təsir göstərir. İndi ekrana gələn bu rəqəmə diqqətlə baxın. 66%. Bu, təsadüfi bir rəqəm deyil və arxasında çox ciddi bir məsələ dayanır. Yaxşı, bəs bu nə deməkdir? Araşdırmalar göstərir ki, iş yerindəki psixoloji təzyiq və ya qısnama hallarının, təsəvvür edirsiniz, 66%-i birbaşa xətti rəhbərlər tərəfindən törədilir.
Bu, rəhbər kimi daşıdığınız məsuliyyətin nə qədər ağır olduğunu göstərir. Və məhz buna görə də aydın, ədalətli, sənədləşdirilmiş prosedurlara riayət etmək həm işçiləri qoruyur, həm də sizi haqsız ittihamlardan. Sonda hər şey gəlib bura çıxır. Rəhbər sizsiniz və nəzarət sizin əlinizdə olmalıdır. Amma bu, avtoritar olmaq mən deyən olmalıdır demək deyil, əsla. Bu, komandanız üçün elə bir aydın mühit yaratmaq deməkdir ki, hər kəs qaydaları, sərhədləri və gözləntiləri bilsin, anlasın. Gəlin bu təhlili özünüzə verəcəyiniz son bir sualla bitirək. Bir anlıq dürüst şəkildə düşünün. Sizin şirkətinizdə, sizin komandanızda mövcud olan qaydalar və prosedurlar məsələləri aydınlaşdırır, yoxsa əksinə, qeyri-müəyyənlik yaradaraq gələcək münaqişələr üçün zəmin hazırlayır? Bu suala verəcəyiniz cavab bəlkə də gələcəkdəki bir çox baş ağrısının qarşısını alar.